Dostlar, hər birinizi salamlayıram, baxırsınız, dəyərləndirirsiniz. Öz çox sağ olmanı bildirirəm. Bugünə inşallah deməli pişirmək istədiyim bu qazdır. Atarım. Ha, çox sağ ol. Deməli bu qazdır. Qazdan inşallah deməli ocaqda bu rəngli biberlərlə, kartoşka ilə bir dadlı bir yemək hazırlayacağım. Onu da xatırladım ki, aşpaz dögürəm, həvəskaram, bacardıqlarımdan çəkib su ilə paylaşıram. Qazı əsas qar yağanda yeyirlər ki, laf əla olsun. Qurban olar, pisli əla ödür ki, laf da yandırlar da. Hava soğuk olsaydı, lap yerine düşerdi. Bak, yağa bak. Bak, bak, bak. Pişin kalınlığına bak. Kırdı yumurtalığa da zindiri yanvar aydı da qazın hələ yeyilən vaxtıdır, pus indi yumurta da var oldu. Böyle bir şey. Bu yağlarını atmaq olmaz çünki xeyirrit də hələ heyvan öz yağıdır, o yeməyə qatacaq onu. Bunlar üstündən neyi çıxartmaq olsa çıxartmaq lazımdır. Yani o bilmediğimiz yağları basıp yiyirik de, bu ondan 1000 dəfə əladır. Bəzi olur, bax bunu yeyirlər, bu olmaz, bu irin olur bunun içində. Bax bir daha bura fikir verin. Bu dibindən kəsilib atılmalı. Bax bura fikir verin. Çirkə fikir verin. Ya bunu yeməyin.
Yani rastlaşır ama bir de görsen otururlar, artık kafeye deresen uşaqlar oturur. Kaçırlar bunun üstüne. Bu olmaz, bu irinlidir. Yani insan sağlamlığı için ziyandır. Orucu sirke irine deyip et özü təmizdir. Ama irine deyip orucu yumalıyıq bıçağı. Ve sonra koyacağız bunu kaynamaya. Bir 2 saat en azı kaynayacak. Duz həmişə qabağcadan qatılmalıdır. Birinciden kartoşkaya lav eləyirik ki bunun pişmeyi biraz obri üstü yoktan zaten biraz çok çıkıyor. Bir de bunu kurdalıyoruz. Düzünü bayağılar geyinleyen de vurmuştur. Ne kadar çarpıp ki düşmüyor tam. Yaxşı yaxşı kurdalamak lazım.
Ve pişene yakın daha çok olmaz ki. Sonra kartof karşı kim olacak. Bu da deməli petruşkodur, yəni cəfəri, bir də reyhan. Batır eləyəcək. Su yine yarır. Baxır da oradan olur da. Bir sən nə yiyirsən? Adı su. Adı su ət yemirsən? Kartof yiyirsən? Biraz kartof qoyum da. Adı su. Göğəti qoyum. Zakası lap belə. Ne istiyordun? Zakaslap ekskluziv diyor. Necədir, dadı var? Necədir, ay sevim? Süper. Süper. Usta, bəzən olur ki, məsələn, hansısa bir xırda suallar əmələ gəlir ki, hə, bu filan şey nöş belə olmadı. Ya, məsələn, nöş burada əl yumadım. Belə bir şeylər, məsələn, suallar yaranır. Burada ümumilikdə ən tez video gələn başa 5-6 saatdan tez video başa gəlmir. Yəni, istərsiniz evdə bir də kartoşka qızardırsan, yarım saat vaxt çəkir. İndi bu boyda, yəni, məsələn, video hazırlamaq daha çox vaxt apar. Onun üçün də o montaj eləyəndə onlar kesir qısaltmaq lazımdır video ki, 10-12 dəqiqəli bir video alınsın. Yəni, onların hamı tam qoyanda gəlir, məsələn, hə, bir saatlik video olur. O da biraz baxıcını yorur. Sonra ki, qaldı indi, məsələn, bu qaz da demək olar ki, qazdan məndə videoda, başqa videoda vardı, kebabını eləmişəm, başqa yemeği hazırlamışam. Bu qaz ördəyi əsasən qazan yeməklərində super olur. Bunu da elədik, həqiqətən də dadı çox gözəldir, əladır, yer büzməm. Siz də eləyin, baxın, abunə olun, like eləyin, istəsəz Instagram səhifəsində də daxil ola bilərsiniz. Şirniyyat Cəvənlər Xanım Mətbəxtə kanalına da abunə ola bilərsiniz, yer büzməm. Yaxşıdır. Güzel şeydi.